Bu ikinci evliliyimdir. Bu evliliyi heç mən istəmirdim. Anam, atam istədi, mən də razılaşdım. Amma elə ikinci evliliyim olduğu üçün də bütün bu olanlardan sonra heç evə də qayıda bilmədim. Pis vərdişlər də var idi, içirdi, evə elə halda gəldi ki, dahi söz deməyə də qorxurdum. Sabah başıma nə gələcək, heç bilmirdim. Yəni, hər şeydən çox qorxurdum. Birlikdə yaşamaq da mümkünsüz olmuşdu. Hətta bir dəfə polisə də zəng elədim, gəlib apardılar, baş saldılar. Amma yenə də eyni şey oldu. Bir az keçəndən sonra eyni hərəkətlər, eyni davranışlar, hər şey yenə eyni cürə davam eləməyə başladı. Yəni, başa düşdüm ki, artıq bundan qorxmaq yox, yaşamaq istəyirəm mən də öz həyatımı. Məişət zorakılığı ailə və ya yaxın münasibətlərdə fiziki, psixoloji, cinsi və ya iqtisadi təzyiqə məruz qalmaq deməkdir. Bu zorakılıq döymə və ya xəsarət yetirərək təhqir və təcrid formasında, maddi asıllıq yaratmaqla iqtisadi formada da ola bilir. Məişət zorakılığı ciddi sosial və hüquqi problemdir. Həm fərdin, həm də cəmiyyətin sağlamlığına zərər vurur. Bu baxımdan məişət zorakılığının qarşısının alınması və müdafiə vasitələrinə inamın artırılması dövlətin prioritetləri sırasındadır. 2021-ci ildə fəaliyyətə başlayan Sosial Xidmətlər Agentliyinin məişət zorakılığından zərər çəkmiş şəxslərin sosial reabilitasiyası şöbəsi bu kateqoriyadan olan insanlara xidmət göstərir. Bu günə qədər məişət zorakılığına məruz qalan 300-ə yaxın şəxs müvafiq sosial xidmətlərdən yararlanıb. Benefisiarlar şöbəyə qəbul edildiyi andan onlara tibbi sosial və sosial məişət xidmətlərinin həyata keçirilməsinə başlanılır. İlki tibbi baxış, tibbi yardım göstərilir, müasir şəraitə uyğun yataq otağı ilə, geyimlə, gigiyenik vasitələrlə, qidalanma ilə və s. təmin olunur. Sonraki bir neçə gün ərzində onların qiymətləndirməsi aparılır. Bu qiymətləndirmə onların zamanı ehtiyacları müəyyənləşdirilir və şəxsin özü ilə bərabər bu qiymətləndirmə əsasında fərdi qayğı planı hazırlanır. Azərbaycanda məişət zorakılığından müdafiə üçün dövlət mexanizmləri mövcuddur. Həyati təhlükə yaranarsa, Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi ilə, Sosial Xidmətlər Agentliyinin 116-123 qayğı çağrı mərkəzi ilə əlaqə yaratmaq mümkündür. Müraciətlərin konfidensiallığı qorunur. Bu bizim məişət zorakılığı ilə bağlı bukletimizdir. Burada nömrələri görürsünüz. Məişət zorakılığına məruz qaldıqda hansı nömrələrlə əlaqə saxlaya bilərsiniz? Burada yazılıb. Sağ olun. Məişət zorakılığı ailə yaxud şəxsi məsələ deyil. Zorakılığa məruz qaldıqda unutmayın ki, sizi qoruyan dostunuz var.